Sığorta pensiya sistemində maliyyə dayanıqlığının artırılması və sığorta prinsiplərinin gücləndirilməsi istiqamətində islahatlar davam etdiriləcək. Bu fikirlər Maliyyə Nazirliyi tərəfindən hazırlanan 2026-2029-cu illəri əhatə eləyən orta müddətli xərclər çərçivəsində öz əksini tapıb. Sənəddə qeyd edilib ki, hazırda ölkə əhalisinin 69,7%-i əmək qabiliyyətli yaşda, yəni 15-65, 9,1% isə 65 və daha yuxarı yaş qrupuna aiddir. Hazırki vəziyyət dövlət pensiya sisteminin maliyyə dayanıqlığı baxımından qənaətbəxşdir. Lakin növbəti bir neçə 10 illiklərdə ölkə əhalisinin tərkibində yaşlı əhalinin sayının və xüsusi çəkisinin artması dövlət pensiya təminatı sisteminin əsas maliyyə mənbəyi olan məcburi dövlət sosial sığorta haqqı ödəyicilərinin sayının azalmasına, nəticə etibarilə isə onun maliyyə öhdəliklərinin artırılmasına səbəb ola bilər. Sənəddəki bu fikirlərdən belə aydın olur ki, Azərbaycanda əhali yaşlandıqca pensiyaya çıxma yaşı da artırılacaq. Mövzu ilə bağlı Sferaza açıqlama verən Milli Məclisin deputatı Vüqar Bayramov bildirib ki, hazırda pensiya yaşının artırılması müzakirə olunmur. Onun sözlərinə görə bununla bağlı hansısa layihə də təqdim olunmayıb. Millət vəkili nəzərə çatdırıb ki, özəl pensiya fondlarının yaradılması, sığorta pensiya münasibətlərinin tənzimlənməsi də çox vacib istiqamətlərdən hesab olunur.